Azərbaycan Neft Akademiyasının dosenti Abdullayev Murada Yusif oğlu 1932-ci ildə Qəbələ, keçmiş Qutqajan rayonunun Bum qəsəbəsində müəllim ailəsində anadan olmuşdur. O, Bum kənd tam orta məktəbini bitirdikdən sonra Azərbaycan Pedagoji İnstitutuna daxil olmuş, həmin institutun kimya müəllimliyi ixtisasını fərqlənmə diplomu ilə bitirmişdir. Muraday müəllim Ağdaş şəhər 1 saylı orta məktəbə müəllim kimi göndərilmişdir. Hərbi xidmətə getdikdən sonra Qəbələnin Həmzəli, Sultanlıxa, Bum kəndlərində kimya-biologiya müəllim işləmişdir. Daha sonra isə Qəbələ rayon partiya komitəsində təlimatçı vəzifəsində çalışmışdır. Bir müddət sonra Muraday Abdullayev Bum kənd tam orta məktəbində direktor vəzifəsinə təyin olunmuşdur. O, 6 il bu vəzifədə çalışmış və daim elmi işə maraq göstərmişdir. Elmi işə olan marağı onu 1964-cü ildə Azərbaycan Elmlər Akademiyasının qeyri üzvü və fizika-kimya institutunun aspiranturasına gətirib çıxarır. Muraday müəllim aspiranturada nadir elementlər kimyası laboratoriyasında aspirant kimi fəaliyyətə başlayır. 3 il aspiranturada təhsil alır. O, aspiranturanı müvəffəqiyyətlə bitirdikdən sonra 1968-ci ildə dissertasiya müdafiə edərək elmlər namizədi alimlik dərəcəsini almışdır. Muraday müəllim 1970-ci il müsabiqə yolu ilə Azərbaycan Dövlət Neft Akademiyasının Ümumi Kimya Kafedrasında asistent kimi işə başlayır. Daha sonra baş müəllim kimi işləyir. Akademiyada işləyərkən dosent elmi rütbəyə yüksəlir. Muraday Abdullayev işlədiyi müddətdə özünü qabaqcıl müəllim kimi göstərmiş və yüzlərlə kimyaçının yetişməsində onun da böyük əməyi olmuşdur. Dəfələrlə Azərbaycan Dövlət Neft Akademiyasının rektorluğu və Təhsil Nazirliyi tərəfindən yüksək ixtisaslı kadrların hazırlanmasındakı səmərəli elmi-pedagoji fəaliyyətinə görə təşəkkürlər, fəxri fərmanlar almışdır. Muraday müəllim Qəbələnin Bum kəndində aspiranturaya daxil olan və elmlər namizədə alimlik dərəcəsini alan ilk insandır. Alimi tanıyanlar onun elmə, biliyə, savadlığa çox dəyər verən bir insan olduğunu çox yaxşı bilirlər. Onun yeganə amalı öz xalqının övladlarının savadlı yetişməsi, xalqına, vətəninə gərəkli insanlar olması olmuşdur. Muraday müəllimin gəlini Gülnarə müəllimə deyir ki, yayda Muraday müəllim kəndə gələndə həmişə qonşu, qohum uşaqlarını yığardı, onlara kimya öyrədərdi. Bu uşaqların arasında hələ kimya fənninə keçməyən kiçik yaşlı uşaqlar da var idi. Amma Muraday müəllim onlara da həvəslə kimyanın sirlərini öyrədər, onlara kimyanı sevdirərdi. Gülnarə müəllimə deyir ki, Muraday müəllimin bir arzusu da var idi. Bum kəndinin aşağısında imkanlı şəxslərin bir ibtidai məktəb tikməsini istəyirdi. Çünki körpü uşaqlar uzaq məsafəyə kəndin yuxarısına gələndə əziyyət çəkirdilər. İnanırıq ki, bir gün imkanlı və kəndinin övladlarını sevən şəxslər Muraday müəllimin bu arzusunu həyata keçirəcəklər. Muraday müəllimin övladları Səday, Hikmət, Nərgiz Azərbaycan Dövlət Tibb Universitetini, Əlövsət, Xatirə Azərbaycan Dövlət Universitetini, Fuad, Xalq Təsərrüfatı İnstitutunu, Namiq, Neft Akademiyasını bitirib. Muraday Abdullayev 2009-cu ilin yanvarın 8-də doğma Bum kəndində 77 yaşında vəfat etmişdir. Allah rəhmət eləsin. Star Petrol, keyfiyyətli avtomobil yanacağının tək ünvanı. Yolunuzu buradan salsanız, sizi yalnız uğur gözləyir. Şirkətin Qəbələ şəhərində, o cümlədən rayonun Hacıağlı və Novruqışlaq kəndlərində fəaliyyət göstərən filiallarında arzu edən sürücülərə bonus kartı təqdim olunur. Sürücülər həmin kartı əldə etdikdə, avtomobilə doldurulan yanacağa ödənilən vəsaitin 1,2% onlara geri qaytarılır. Star Petrol zamanın parlaq ulduzudur. Enerjini onlarla avtomobilin gücü heç vaxt tükənmir. Çünki Star Petrol onun at qüvvəsinə yenidən təkan verir. Yanacağı buradan alın, keyfiyyətindən razı qalın.